Bakıda mənzil satılır. Elmlər Akademiyası metrosunun yaxınlığında yerləşən Renesans Palace yaşayış kompleksində yeni 3 otaqlı mənzil təklif olunur. Mənzil 17 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 141 kvadrat metrdir. Yelçəkən planlaşdırma mənzilin işıqlı və yaxşı havalanmasını təmin edir. Pəncərələrdən şəhərə gözəl mənzərə açılır. Bahalı və müasir təmirdən sonra mənzildə yaşayış olmayıb. Planlaşdırmaya 28 kvadrat metrlik mətbəx, 2 hamam otağı, 2 balkon, ayrıca camaşırxana və qarderob otağı daxildir. Təmir zamanı keyfiyyətli materiallardan, parket döşəmədən, Grohe, Mitsubishi və digər dünya brendlərinin avadanlıqlarından istifadə olunub. Sakinlər üçün 3 lift, 2 hektarlıq mühafizə olunan həyət, uşaq və idman meydançaları, futbol və basketbol sahələri, söhbətgahlar və istirahət zonaları nəzərdə tutulub. Kompleksdə avtoyuma xidməti olan 3 səviyyəli yeraltı dayanacaq, marketlər və zəruri infrastruktur mövcuddur. Çıxarışı var və bütün sənədlər alqı-satqı üçün hazırdır. Mənzilin qiyməti 685 min manatdır və bu səviyyəli daşınmaz əmlak üçün sərfəli təklifdir.